Abdulla Şaiq, Köç hekayəsindən Kərim Baba və Ayrım qızı parçaları. Kərim Baba. Günlərimin bir qismini Kərim Baba ilə keçirirdim. Kərim Baba 60 yaşlarında qısa boylu, köksü və kürəkləri enli bir qoca idi. Gözünün yanları iri cizgilərlə örtülmüş və kiçilmişdisə də, yenə parlaq idi. Söz söylədiyi zaman, daimə kiçik gözləri, qalın və iri dodaqları gülərdi. Onun keçmiş olduğu uzun bir tarixi hər zaman gözlərindən oxumaq olurdu. Yaşlı olduğu halda daima açıq, geniş çöllərdə yaşamış bu adamın üzü ətli, yanaqları qıpqırmızı, canı sapsağlam idi. Bu adamın hərəkətindən və simasından gəncliyində çox igid və qoçaq olduğu anlaşılırdı. İndi belə fikri zikri daima ovda və şikarda idi. Atasından qalma köhnə bir tüfəngi var idi. Bu tüfəngin lüləsi kiçik bir top lüləsi qədər idi. Onu hər zaman özü ilə gəzdirər və bir an yanından ayırmazdı. Hər gün silər, təmizlər və ara bir dərənin içinə enərək bir yeri nişan alardı. Nişanladığını vurduqda bütün arzularına qovuşmuş bəxtiyar bir uşaq kimi sevincindən atılıb düşərdi. Tüfəngin bir top qədər şiddətli səsindən xoşlanmayan Ayrım qızı ara bir Kərim babaya istehza ilə ayıbını yer örtsün. Sən heç bildiyindən əl çəkmə. Yaxşı ki, dədən Qafar sənə bu qırıq tüfəngi qoyub gedib. Deyərkən, Kərim baba məğrur bir tövrlə, İgid atadan, igid oğula bir tüfəng, bir də at qalar, cavabını verirdi. Kərim baba inəkləri cüzi aylıqla güdərdi. Özünün də iki inəyi, 4-5 qoyunu var idi. Hər gün inəkləri bir yamaca yayıb, obaya qaydardı. Bu işdə ona bəzən kiçik oğlu Vəli də kömək eləyərdi. Oğul uşaq zoğal, fındıq, moruq dərməyə gedərkən, Kərim baba da sıradan qalmazdı. O da onların içində olmalı idi. Kərim babanın inəkləri öz başına buraxması sahiblərinin xoşuna gəlməzdi. Lakin o bunlara heç əhəmiyyət verməyib, nəşəsini pozmaz, tütək çalar, sümsü qayrar, hələ bayatı şikəssəsi də ağzından düşməzdi. İkinci parça, Ayrım qızı. Ayrım qızı qısa boylu, kök bir qadın idi. Kiçik qumral gözləri, ay kimi yuvarlaq üzü var idi. Bu çalışqan, namuslu qadının üzündə kişilərə məxsus bir heybət vardı. Hələ gurlayan səsini hər kəs eşitsəydi, onun bir kişi olduğuna inanardı. Gündüzləri bir yandan bizim evdə çalışıb çapalayar, bir yandan da öz evinin işlərini görərdi. Meşədən şələ-şələ odun daşıyar, sac asar, çörək bişirər, özgələrinin inəklərini, qoyunlarını sağar, nehrə çalxayar və yorulmaq nə olduğunu bilməzdi. Bu vaxta qədər kimsə Ayrım qızından yoruldum sözünü eşitməmişdi. Həyat onu belə öyrətmişdi. Onun əsl adı Fatma idi. Atası Ayrım olduğundan hamı onu Ayrım qızı çağırırdı. Bu iki adamın təbiəti bir-birinə əsla uymurdu. Onun üçün Ayrım qızı bir yandan Kərim babanın uşaqcasına işlərindən, qəribə hərəkətlərindən daralar, o biri tərəfdən də naxır sahiblərinin töhmət və məzəmmətlərini izzətli nəfsinə sığışdıra bilmədiyindən Kərim babanın arxasından hər gün söylənərdi. Kərim baba heç bir şeyə əhəmiyyət vermədiyi kimi, buna da əsla əhəmiyyət verməyib, nəşəsindən, kefindən qalmazdı. Bir gün qadınlarla uşaqlar moruq və çiyələk yığmağa getmişdilər. Kərim baba sıradan heç qalar mı? Ayrım qızı Kərim babanın da getdiyini, naxırın başsız qaldığını bilmiş, naxır sahiblərinin acı töhmətini eşitməmək, həm də Kərim babaya acı dərs vermək qəsdi ilə yumru başlı iri çomağı götürüb özünü naxıra yetirmişdi. Axşam çağı naxırı obaya doğru sürərkən hamı onu tamaşaya çıxdı. Hətta Kərim baba da bu tamaşadan qalmadı. Uzaqdan laqeyd baxışlarla arvadını seyr etdi. Ayrım qızı əsla tövrünü dəyişməyərək əlində çomaq, o inəyin, bu öküzün arxasınca bağıra-bağıra qalırdı. Kəndlilərdən biri gülə-gülə Kərim babaya, "Ay Kərim, ay Kərim, buna Ayrım qızı deyərlər, adamdan belə hayfalarlar, bu pəhləvan arvad kişidən artıqdır," dedi. Bu sözün Kərim babaya bir milçək fızıltısı qədər təsir olmadı. Gürlüyən səsi ilə, "Mənim kimi kişinin elə də arvadı olar," deyə cavab verdi.